Əliskər, Əliskər. İstedadlı aktyor Ələsgər Məmmədoğlu kiçik, bəzən də özünün də dediyi kimi üçüncü dərəcəli rolların böyük sənətkarı idi. Bəlkə də aktyorun istedadını sona qədər açan olmadı, amma o canlandırdığı epizodik rollardan şedevrlər yaradırdı. Ələsgər Məmmədoğlu sayaq aktyorlar adətən belə deyək də, böyük rollar oynamayan, baş rollar oynamayan əsas aktyorlar belə deyək, ümumin içərisində olurlar həmişə və ya itib batırlar və yaxud yox olurlar. Amma Ələsgər Məmmədoğlu Azərbaycan teatrında, kinosunda və televiziyasında öz dəsti xəttini, öz imzasını qoyan bir sənətkardır. Mən Ələsgər Məmmədoğlunu teatr tamaşalarından tanıyıram. Yəni o vaxt hələ belə deyək də böyük rollar oynamırdı. Amma Ələsgər Məmmədoğlu faktor olaraq çox maraqlı idi. Bizim üçün maraqlı idi. Şəxsən yaxından tanış deyildi, amma maraqlı idi bizim üçün. Televiziya tamaşalarında oynuyordu. Orada baxırdıq, görürdük. Amma taliyə elə gətirdi ki, mən təyinatla institutu bitirəndən sonra teatra gəldim. Hərbi xidmətdə oldum, sonra qayıtdım, gəldim, artıq teatrda çalışmağa başladım. Onda artıq birbaşa ünsiyyətdə olduq, daha bir-birimizi yaxından tanımağa başladıq. İllər keçdi, bir tamaşalarda oynamalı olduq. Bilirsiniz, Ələsgər Məmmədoğlunun aktyor üçün çox vacib olan bir cəhəti var idi. O mütləq bütün aktyorlara lazım olan bir şeydi, vacib olan bir şeydi. Çox təəssüf ki, bugün düşünmürəm. Aktyorların çox az faizi bu keyfiyyətə malikdirlər. Mütaliə etmək. Kifayət qədər ciddi mütaliə eləyən adam idi, savadlı idi. Tutaq ki, keçmiş əsərin deyəkdə, keçmiş əsəri teatrlarında baş verən hadisələrdən baxəbər idi. Harada, hansı tamaşa qoyulur, hansı əsər qoyulub. İstənilən tamaşa haqqında oturub ondan çox maraqlı söhbət eləmək olurdu. Çünki o biriydi, xəbəri var idi və çox yaxşı tamaşanı təhlil eləmə qabiliyyəti var idi. Oradan şair üçün 2 kilo asətini revizorun payınla. Nənə bax. Bəli. Sən mənim cəmdizindi. Və doğru-doğru şairsən. Əlbəttə. Yazıçılar İttifaqına da ərizə vermişəm. Aha, nadir. Yazıçılar İttifaqı. Kopyası var. Həri. Ala 3 kilo, 3 kilo elə balığı. Ələsgər Məmmədoğlu ailədə 4 bacı, 2 qardaş olublar. 12 yaşında atasını itirən aktyorun uşaqlığı illəri Kubinkada keçib. Atasının ölümündən sonra ailənin bütün yükü onun çiyinlərinə düşüb. 16 yaşından işləməyə başlayan Ələsgər Məmmədoğlu alver edərək tum dondurma satıb. Uşaqlıqdan teatr tamaşalarına baxmağı sevən Ələsgər Məmmədoğlu gələcəkdə aktyor olacağına qərar verir. Anası onun aktyor olmasına qarşı çıxsa da, o fikrindən dönmür. Təsadüfən bir dərnək tamaşasında olub, çox vurulub bu sənətə. Adlar yadımda deyil, sadəcə olaraq həmin o vaxt məşhur insanlardan biri marağını görüb, dərnəkdə iştirak edib. Məhz onun tipajına görə, İncəsənət Universitetinə köməkliyi ilə, mənim atam orta məktəbi yaxşı oxumuyub. Məhz onun köməkliyi ilə İncəsənət Universitetinə daxil olub. Teatra böyük həvəsi olan Ələsgər Məmmədoğlu sənədlərini İncəsənət İnstitutuna verir. Gündüz musiqili komediya teatrında fəhlə, gecə isə tədris teatrında mühafizəçi kimi işləyir. Kütləvi səhnələrə çəkilir. 1975-ci ildə İncəsənət İnstitutunun dram və kino aktorluğu fakültəsini bitirir. Aktorun əsl adı Əsgər idi. Amma onun ömrün səhifələri və bəyin oğurlanması filmlərində oynadığı Ələsgər obrazı o qədər sevilib məşhurlaşdı ki, tamaşaçılar aktoru Ələsgər olaraq tanıdılar. Getdikcə öz adı unuduldu və o da özünə Ələsgər adını götürdü. Ala futbol elmdir və o sənin şahmat deyil. Futbola ayaqla yox, başla oynamaq. Ala 35 metrdən başla qol vurmaq olar.
Truskaveska'da bir futbolist var, ala! Ala ne Truskaveska'la, orada futbol var! Bir de sen futbol ne başa düşürsen ha? Fazıl Məlim, ben ölüm! Dünyanın en meşhur futbolisti kimdir? Banişevski, Müller de püsür! Ömrün səhvələri deyəsən filmdə şey Pivanoy səhnəsi var idi. Ələskər Betedi. O şey siqaretin adından. O birinci obrazı olub. Atamın kino olaraq birinci obrazı olub. Oradan qalıb. Sonra öcə xalq arasında Ələskər adı ilə tanınır. Rollarda daha çox Ələskər adından istifadə olunub. Məsələn, mənim atamın ana öz tərəfi qohum əqrəbəsi. İndinin özünə qədər yəni xatırlayanda belə xanlar çağırıblar uşaqlıqda. Əslində əsgər olub, qohumlar xanlar çağırıb, rolda Ələskər obrazı olub. Yəni, üç dənə adı olub, belə deyək. Aktor ola bilir ki, bir filminin baş qəhrəmanını oynayır, amma o yadda qalmır, o tanınmır, orada bir epizodda oynayan aktor yadında qalır. Ələskər Məmmədoğlunun gücü o idi ki, həm aktor olaraq, həm də görünüşə itibarıyla, onu bir dəfə görən yadında saxlayırdı. İbadullah, yenə özü bitirmişsən ha? Niyə uçmuruq ha? Ay İbadullah, el elə bir çiçəsən də mən kimi yerdə qalım, yaxşı sən də demə oğlu qədəm ha da, yerdən bezmişsən mi ya? Ay yoldaş nəkəllik, insafın olsun, məni buraya ezamiyyətə göndəriblər, məndən haqqı hesab istəyəcəklər. Bir bilet ver, cəhənnəm olsun, cəhənnəm olsun, sənin qohumu əqrəbə. İbadullah! Daşım düşsün başınıza. Çerentana və Şabana bənzədirdilər. Türkiyə rejissorları və İtalyan rejissorları sırf onların tipajına görə filmlər çəkirdilər baş rol olaraq. Bizdə o olmadı, bizdə epizodik rollarda oldu. Onlar daha çox ona görə məşhurlaşdılar. Müəyyən aktyorlar var ki, onlar zahiri görkəmləri, onların yüz quruluşu və yaxud fiziki görünüşləri artıq bunun özü yaddaşda qalmaqdan ötürü bir vasitədir. Və Ələskər Məmmədoğlunu da Allah dünyaya gətirəndə onun bu sənətdə qapıların, yolların açılması üçün onu görkəmi vermişdi. Bu, o da bundan çox gözəl istifadə edirdi. Amma onunla bərabər sizə bir şey deyim ki, Ələskər Məmmədoğlu komediya aktyoru əsasən, komik aktyoru olmuş olsa da həyatda kifayət qədər ciddi adam idi. Çox ciddi adam idi. Onu ta ki, küçədə gedəndə biri zarafatdan filan onun heç xoşuna gəlməzdi. O deyirdi ki, mən səhnədə aktyorum. Çünki var da bəzi aktyorlarımız var ki, səhnə ilə həyatın fərqini qarışdırır. Elə orada neyini isə həyatda da onu eləyir və hədəb komediya aktoru elə deyil. Sən səhnədə aktyorsan, həyatda adi insanlardan birisən. Yəni, Ələskər Məmmədoğlu bunun fərqini bilirdi. Sənətində çox vurğun olduğuna görə, əslində ona o biraz toxunur da tipajına görə, ya replikalarına görə yadda qalma məsəl üçün də. Amma o daha yuxarısını eləyə bilərdi, belə deyək də, öz sənəti ilə daha məşhurlaşa bilərdi. Sadəcə olaraq rejissorlar mı deyim, və yaxud ki, elə bir dövrdə idi ki, ətraf hamısı ulduzlar idi, belə deyək, o mu deyim, biraz onun incəsənət baxımından qabağa getməyinə biraz mani olurdu. Belə, amma özü də bilirdi ki, aktyor bilməli də onun tamaşaçıları onu nəyə görə sevirlər. Əlbəttə ki, bundan üzü bilirdi ki, tipajıdır bunun nə idi, bu insanların xoşuna gəlir, hansı sözlər insanların xoşuna gəlir. Bir növ araşdırma aparır da öz sənətində. Ələskər Məmmədoğlu film və tamaşalarda biri-birindən maraqlı və yadda qalan rollar ifa edib. Ancaq onu tamaşaçılara ən çox sevdirən Bəyin Oğurlanması filmində Ələskər obrazı olub. Ələskər! Nə var, Ələskər? Aktorun filmdə səsləndirdiyi bu sözlər uzun illər tamaşaçıların ən sevimli replikalarından birinə çevrilib. Hətta bir çox insanlar öz avtomobillərində onun səsi yazılmış siqnallardan istifadə ediblər. Əskər Məmmədoğlu ancaq yazılırdı proqramda filan da bəsməkəndə. Biz həmişə onu Ələskər demişik. Orada deyil öz adı ilə Ələskər, Ələskər. İndi təsəvvürləyin ki, o qədər maraqlıdır ki, yəni, tamaşaçı bunu o qədər sevir ki, buna özünün xüsusi bir münasibəti var ki, ondan sonra bir təkcə kəlama çevrildi bu söz. Maşın siqnallarında, maşınlarda siqnallara filanlara qoydular, amma küçədə bəzən çağırdılar, hələ xoşuna gəlmirdi onu. Yəni, amma onun Ələskər Məmmədoğlu adı ilə bağlı onu biz xarici gedəndə həmişə problem yaradırdı. Deyirlər ki, yaxşı, Ələskər
Əsker, əsker. Məhməd oğlu. Aqda familiya. Və familiyan. Hilal əsker, Məhməd oğlu. Öteyiz familiya. Nə, qaq ətədə. Məhməd əsker oğlu Həsənov. Vod, vaşı, tak. Belə olmalıdır sizin familiya. Amma bura əsker Bu, yarım saat, bəzən bir saat problemə çevrilirdi bu. Girirlər sistemə oradan bu araşdırdı ki, bu belədir də bunun adı, soyadı belədir. Yəni, o cür problemlər yaşayırdı. Həmişə xarici ölkələrə gedəndə biz o problemi yaşayırdıq Ələsgər. 1980-ci ildə Ələsgər Məmmədoğlu, Alain Delon'un da rol aldığı Seseri Fransa və İsveçrə istehsalı olan Tehran 43 filminə çəkilir. Amma onun çəkildiyi səhnələrin bir çoxu filmdən çıxarılır. Bu, aktora çox pis təsir edir və o bu sözlər deyir. Bu film olduğu kimi yayımlansaydı, mən bütün ittifaqda məşhur idim. Spresit, edə vəzmojna? İn mamkən ast. Bəli, bəli. Də vəzmojna. Prinsli? Avar deyil. Bəli, avar deyil. Bəli, bəli. Pusə bisniyət. Şəhər bədəxid. İndi var. Нужно пройти по этому коридору. В самом конце дверь, за ней лестница. Но там всегда темно. Лампочка разбита. Mənim atamın özünün, yəni belə deyək də, çox həsrətində olduğu film Tehran 43 idi. O bütün versiyada getmədi Azərbaycanda. Böyük aktyorlar orada Alain Delon, Jean Gabin kimi aktyorlar çəkilib. O, Sovet ixtisara saldı o filmi. Sovetdə epizodik bir rolu var, amma belə böyük rolu var. Amma atam həmişə deyirdi ki, yəni o verilsəydi o film, karyera daha başqa cür olardı. Biraz ondan, yəqin ki, tam gücünü o filmdə qoyulub. İndi biz Azərbaycanda ona baxmamışıq, amma baxanlar olub. Avropa variantı 4 seriyadır, səhv eləmirəmsə. O vaxt o film getirdi, yəni Sovetin məşhur xalq artisti də ola bilərdi. Qismət, amma heç vaxt narazı olmayıb. Onun üçün önəmli olan yəni, teatrda rol almaq, hər gün o teatra gəyib gəlmək. Onun üçün böyük önəmli idi. O, sözün əsr mənasında təmənnasız öz sənətinin aşıq idi. Ələ Tegeran Soruq Tiri əslində Ələsgər Məmmədoğlunu Azərbaycandan kənarda tanıtdı. Məsəl üçün bir dəfə bir, deməli, qastrola gedir bizim Akademik Milli Dram Teatr. O zaman bilirsiniz də, bu Lənkəran, Astara tərəfə gedmək xüsusi icazə buraxılışla idi. Teatr Lənkəranlı qastroldadır. Bizim böyük sənətkarlarımız, SSR xalq artistləri, xalq artistləri avtobusdadılar. Bunlar Lənkərandan Astaraya gedirlər tamaşa oynamağa. Bilirsiniz, Lənkərana tərəq qədər də deməli, buraxılış vərəqi olmalı idi. Lənkərandan Astaraya gedirdinsə, oradan artıq əlavə ayrıca buraxılış vərəqi olmalı idi. Bizim teatrda gedir tamaşa oynamağa. Orada, deməli, buraxılış məntəqəsində saxlayır bunları Rus əskər və zabitləri və maşına daxil olurlar və orada bizim hara gedirsiniz, bəs tamaşa oynamaq gedirik. Azərbaycan Dövlət Akademik Teatrıdır. Sənədlər, buraxılış sənədi, buraxılış sənədi yoxdur, biz burada qastroldayıq. Yox, biz sizə icazə verə bilmərik. Bizim bir xalq artistimiz təqdim edir ki, o SSR xalq artisti Frankəs, xalq artisti filan, xalq artistləri filan bəzməkən. Ələsgər Məmmədoğlu oturub, laba arxa tərəfdə, bu da birdən... İyi, təsəvvür elə, bunları yoxlayan zabit, bunların başçısı Əlin... Haa, Tegeran Soruq Tiri, xaraşo, deyəcək, gedin. Bu daima danışılan və xatırlanan bir şeydir ki, Ələsgər Məmmədoğlunu o filmdəki rolünə görə tanıyıb və kollektivi sənədsiz filansız Astaraya buraxdılar. Yəni, əslində bir daha demək istəyədim ondan ibarətdir ki, orada Ələsgər Məmmədoğlunun üst-üstə toplasan yarım saatlik yeri də ola bilərdi. Hə? Nə bilim, bir saatlik də. Amma orada onun takib 5 dəqiqəli yeri var. O, ondan yadda qalır. Başqaları yox, o yadda qalır və ona diqqət göstərilir. Müxtəlif illərdə aktor haqqında mediada xoşagəlməz şayələr yayılırdı. O isə bütün bunları sakit şəkildə qarşılayırdı. Məsəl üçün, mənim haqqımda, məsəl üçün, mənim atam müsabiqə verir ki, mən ailəli olmuşam, boşanmışam.
Sonra mənim qarşıma çox çıxdı. Yəni bu belə şeylər var idi. Ümumiyyətlə əgər məşhur adamın ailəsində olsansa şairlər həmişə çox olur. Məsəl üçün bir dəfə günlərim birində orta məktəbdə oxuyurdum. Bibim zəng elədi ki, atama ki, bəs eşitmişəm Ceyhun müəllimi vurub, salıblar türməyə. Mən də evdə idim. Atam elə orada çağırdı, dedi ki, bəs bibim belə deyir. Deyirəm, yox elə şey olmuyor. Belə şairlər çox olub. Məsəl sizə bir hadisə danışa bilərəm ki, mənim bacım bağçada olanda iki dənə qara volqa gəlib, atamın və əskərin qızını soruşublar. Müəllimə göstərib mənə, deyib, yox, bu yox, çıxıb gediblər. Məsələn, oradan o vaxtlarda şairlər yazmış ki, atamın ikinci ailəsi olub. Allahdan mənim anam qısqanca, anam o qısqanca adam deyil, yəni problemlər yaranmıyor. Belə şairlər çox olub ailədə. Məşhur adamların həyatında, ailəsində şairlər həmişə çox olub. Kimsə ondan istifadə edib o şairdən məşhurluq eləmək üçün. Yəni, bizə həmişə, biz uşaqlardan öyrəşdiyimizə görə bizə həmişə belə normal gəlib, çox diqqət də yetirməmişik. Ailəsinə və uşaqlarına çox bağlı adam olan Ələsgər Məmmədoğlu xarakterdə təvazökar, utancaq və pozitiv insan idi. Gülərüz də olurdu, ciddi də olurdu. Sadəcə bizi belə böyüdüb ki, bizi həmişə hər bir münasibətdə fikrimizi önəmli idi onun üçün, bizim fikrimiz. Yəni, bacımın da, mənim də fikrim önəmli idi. O tamaşalara belə gedəndə, premyeralara gedirdik. Gəlirdi, soruşurdu necə oldu, nə ona, o peşəkar idi, biz peşəkar deyirdik, amma bizim fikrimiz onun üçün çox önəmli idi. Biz də deyirdik, belə öyrəşmişdik. Hər bir cəhətlərinə, yəni bizim həyatımıza belə müdaxilə etmirdi. Deyir, məsləhət görürdü, hə, seçimimizi bizə buraxırdı. Yəni, çox diqqətçil insan idi. Yəni, birimizin keyfi olmayanda onu sırazı sezirdi. Qonşulara çox diqqətçil idi. Yəni, bir qastrollara gedəndə zəng edib ilk qonşuları soruşurdu. Yəni, sözün əsr mənasında xalqın aktyoru idi, o xalqın artisti idi. Yəni, uşaqla uşaq kimi, böyüklə böyük kimi. Yəni, biz ondan heç vaxt bir neqatifliyi hiss eləməmişik. Həmişə yardımı toxunub, o, indi də hiss edirik ki, olsaydı daha rahat olardı. Yəni, belə bir insan olub. Ələsgər Məmmədoğlu çox az aktyorlardan idi ki, heç kimin işinə qarışmazdı. Yəni, bir insan olaraq ziyansız idi, zərərsiz idi. Kimsəyə pisliyi keçəcək bir insan deyil idi. Öz həyatı var idi, öz dünyası var idi, öz aləmi var idi. Onun üçün maraqlı olan adamlarla otururdu, dururdu. Onun üçün maraqsız olan adamlar heç yaxın da gedmirdi. Amma Ələsgər Məmmədoğlu kimsənin işinə qarışmazdı. Yəni, bu adam, belə deyəkdə, hərdən bəzilər ona tərki dünya kimi də baxa bilərdilər. Amma bir mənada da tərki dünya idi. Mən tanıdığım Ələsgər Məmmədoğlu bəziləri üçün adama yovuşmaz kimi görünə bilərdi. Ya, bu ondan reələ gəlirdi ki, o, misal üçün oturardı adamlarla söhbət eləyərdi filan. 10-15 dəqiqədən sonra gördün ki, ayrıldı, oradan çıxdı, getdi. Yəni, oradakı adamlar bunun üçün maraqsızdır. Oradakı söhbətlər bunun üçün maraqsızdır. Amma bir də gördün ki, oturub müəyyən bir sənət barədə, ədəbiyyat barədə danışırsan, tutaq ki, Moskva teatrlarından filanlardan danışırsan, saatlarla oturardı, qulaq asardı. Bəzən bir kəlmə belə işlətmədən qulaq asardı. Soruşanda da cavab verərdi, çox, yenə də deyirəm, çox peşəsini bilən, sənətini bilən və eyni zamanda kifayət qədər obyektiv və savadlı təhlil eləmə qabiliyyəti var idi. Məndən məsəl üçün deyirdi ki, mən səndən işinə tələb eləyirəm, sən ki, mənim adımı batırmadı, yəni mən sənin haqqında pis danışmasınlar mənə. Yəni, bu, mənim uşaqlığımdan qulağıma bir sırğı olub. Belə, yəni diqqətçiliyi belə olub. Əsas diqqətçiliyi, yəni belə çox dərinə gedən insan deyil də. Yəni, istəyirdi ki, rahat olsun hamıya, ailəsi üçün rahat olsun, ətrafdakılar üçün rahat olsun, heç kimin haqqına girməməyə çalışırdı. Qohumları ilə gözəl münasibətləri var idi, ana tərəf qohumlarımla da, öz qohumlarımla da. Yəni, çox pozitiv insan idi.
negatif fikirləri nə insanlara yükləyirdi, nə də belə yəni bir acı-acı keçmişdən nəsə danışsa da xoş xatirə kimi danışırdı. Yəni Kubinkanın küçələri, futbol oynadıqları, yəni necə işləyirdi, pulu götürürdü, Neftçinin oyunlarına səfərə gedirdi, Neftçi azarkeş olub. Belə xatirələr danışırdı. Yəni insana maraq gələn, yəni yükləmə yox, yəni mənfi olaraq bir şey danışmırdı heç vaxt. İlk dəfə də atam aparıb, uşaq idim onda. Azərbaycan Milli Yığma Komandasının oyunlarını aparıb, Neftçinin ilk Avropa Kubokları oyunlarına. Sonra artıq özüm getdim. Sonra o yavaş-yavaş Avropa futboluna daha çox baxırdı. Almanya millisindən xoş gəlirdi, dünya çempionatına baxırdı. Artıq ölkə çempionatlarına o maraq vermirdi, Sovetin çempionatını görən insanlar idi. Əslində, mənim sənətə getməməyimin əsas səbəbkarı da oldu. Çünki mənim atam həmişə deyirdi ki, bu sənətə girdinsə, gələk bu sənəti sevəsən. Mən heç vaxt sevməmişəm bu sənət. Ona görə yəni, mənim biraz yolum başqa oldu. Yəni biz ondan öyrənmişik də. Yəni hansı sənətlə məşğul olsan, o sənəti sevməlisən. İndə sənət əlaqsız sevməlisən. O da nadir bəlkə də aktyorlardan idi ki, həm məşhurluğu var idi, həm də ailəsinə çox diqqət verirdi. Yəni bu biraz çünki onların biraz öz aləmi olur da. İndə sənət adamları biraz fərqli insanlar olurlar. Fərqli düşüncəli insanlar olurlar. Həm də ailəyə diqqət yetirməyə, ailə başçısı kimi yəni, gözəl bir ailə başçısı olmağı yəni, özü bir onun nailiyyətidir, belə deyək, insanın nailiyyətlərindən. Mən də biraz qapalı insanam, mən məşhurluqdur, yəni, məsəl üçün, mənim haqqımda dedikodular olsun, yəni, mən sevməyən bir insanam, ona görə seçməmişəm. Atam da bunu bilirdi, yəni, normal qarşıladı, yəni, çox sadəcə olaraq təklif elədi istəyirsənsə, yəni, heç aktyorluq olmasın, rejissorluq olsun. Sadəcə həm riyaziyyat təmalidə oxuduğuma görə o daha yaxşı alınırdı. Mən də yönümü başqa yerə çevirdim. Ələsgər Məmmədoğlu üçün baş və epizodik rolların heç bir fərqi olmayıb. Hansı rollar veriblər, onu da oynayıb. Ələsgər Məmmədoğlu gedib deyəndə öldü, mənə bu rolü verin. Mənim imkanlarım bunu istəyir, mənə bu rolü verin. Ələsgər heç vaxt gedib onu deməyim. Ələsgər böyük rollarda oynayıbdı. Amma belə deyək də, daha böyük rollər oynaya bilərdi, öz imkanlarını daha ciddi şəkildə göstərə bilərdi. Amma Ələsgər Məmmədoğlu heç vaxt gedib döymürdü qapını və tələb mənə filan rolü verir. Mən rol istəyirəm, mənə baş rolü. Ələsgər Məmmədoğlu da mən bunu görmədim və eşitmədim. Daha çox teatra meyilli idi. Yəni, kinoya çəkilmək, əlbəttə hər bir aktyor istəyir, amma o daha çox teatra çəkilməyi sevirdi. Ən belə arzuladığı obraz da Hacı Qara obrazı idi, Hacı Qara tamaşasında baş rolu oynamaq. Yəni, onun nəsə oldu ki, olmadı o rolu oynamaq, ona qismət olmadı. O daha çox televiziyadan çox əhali ilə, tamaşaçı ilə üzbəüz durub tamaşada oynamağı daha çox üstün tuturdu. Aktyor televiziya verilişlərinin birində qonaq olarkən qəfildən halı pisləşir. Ağzından qan gəldiyi üçün çəkilişi saxlamalı olurlar. Biz əslində bilmədik, o verilişdən elə bir burnundan qan açılıb. Ümumiyyətlə, ağrı kəsicilər, başı zada ağrıyanda ağrı kəsicilərdən çox istifadə edirdi. Sonra bizə həkimlər dedi, spazmalqon kimi dərmanlardan çox istifadə edirdi. O, onda qaraciyərdə gizli keçən proses olub. Bizə axırda bildik, metastaz verəndən, artıq gec bildik metastaz verəndən sonra və biz biləndən 40 gün ərzində yəni, dünyasını dəyişdi. Orada burnundan qan açılıb, ümumiyyətlə, bu həkimə zada gedən çox adam deyilir də. Amma 6 ay qabaq bütün drama kollektivi ümumi check-up elətdirilmişdi, yəni drama tərəfindən. Heç nə çıxmamışdı. Elə oradan çıxıb gedib bulvara getməyə sevirdi də. Oradan çıxıb gedib bulvarda biraz oturub. Sonra gəldi evə, mən evdə idim. Evdə başqa adam yox idi. Sizdən üzr istəyirəm, getdi otağına. Mən də çıxırdım evdən, dedim bir şey lazımdır, dedi yox. Sonra axşam gələndə iki ayaqlarım tutmur diz qapaqları. Biz də baxdıq ki, gözləri də sarıdır. Biz dedik, yəqin nəsə beyinlə bağlı bir şeydir. Sabahsı gün apardıq, beynini saldıq, dedi, metastazdır, gecdir. Həkimlər çox sağ olsunlar, yaxşı ümumi belə də onun belə də ağrısız keçməyini çox köməkləri oldular. Yaxşı müalicə elədilər. Yəni, sonra biz İrana da apardıq. Biz amma həkimlər məsləhət gördülər ki, xəstəliyini özünə deməyək. Müəyyən nasazlıqları olduqlarını deyib, dedi, amma məsəl üçün özünə demədik.
Gittik hastaneye. Görüştüm onunla. Bizim həmkarlar təşkilatının sədri var, Elxan müəllimlə getdik ora. Bir də yanımızda başqa sənət yoldaşlarımız da var idi. Üzünlə söhbət elədim, çox gümrah idi hələ onunla filan. Sonra hətta gecə idi, biz onun həkimini çağırdıq. Gecə ilə onun həkimi gəldi, həkimi ilə söhbət elədik. Və həkimi bizə onun xəstəliyinin nə olduğunu artıq söylədi. Amma biraz gecikmişdi. Müalicə aldı oradan, tez-tez gedirdik, görüşürdük, söhbət edirdik, təsəlli verirdik. Amma artıq biz bilirdik ki, onun xəstəliyi kifayət qədər ciddi xəstəlikdir. Burada teatrda görüşdük, söhbət elədi. Mən o təsəlli verirəm ki, hər şey yaxşı olacaq, hər şey qəza olacaq. Özümə deyir, fikir vermədim də, fikir vermədim, xəstələndim. Nəysə də, mən də bilirsən də demək istəmədim. Amma indi yox, indi bundan sonra gedim, sağalım, gəlim. Bundan sonra özümə fikir verəcəm. Bax burada, bu dəmir qapının yanında, bax burada. Ayaq üstündə artıq gedir. Bir 10 dəqiqə söhbət elədik. Mən onun gözlərində bir ümid gördüm. Yaşamaq istəyirdi. Əslində belə deyək, Ələsgər müəllim kifayət qədər sağlam adam idi. Görərdim, piyada gəzir. Biz təmbəli eləyərdik, piyada gəzməyə xoşlayırdı. Dedi, gedim, gəlim, Nurəddin. Gedim, gəlim. Bundan sonra özümü qoruyacam, özümə fikir verəcəm. Dedim, hər şey yaxşı olacaq hələ. Hər şey yaxşı olacaq. Nə, deyirsən, sağalacam da, deyirəm, ay kişi, sən xəstə deyilsin. Sən sadəcə olaraq özü soyuğa vermişsən. İndi gedəcəksən, inşallah sağalacaqsan və qayıdacaqsan. O sağalacağına və yaşayacağına inanırdı. İrana da apardı, İran da dedi ki, yəni, ucu gecdi, amma müalicəni düzgün aparıblar. Biz gəldik, İrandan gəldik, ondan 3-4 gün sonra, yəni, trom, ürəyinə deyəsən vurdu, onun üçün dünyasını dəyişdi. Belə çox ağrı kəsici iğnələrə keçirməmişdi. Yaddaşı gedirdi, gəlirdi. Gəzmək istəyirdi, mən məsəl üçün çıxardırdım, azdıram, edəqardım. O məsəl evdə oturmağı çox sevmirdi. Kitab oxuyan zaman dünyasında işte, öz otağında. Reis! Bəli. Bunu sizin üçün göndəriblər. Yəqin bayram payı. Nə bayram payı? Başın xarab olub, işin bu vaxtında bayram payı. Götür apar! Baş. Qoy pəncərənin qırağına. Baş.